Şirvanda yaşayış binasının qarşısında ana və övladının cəsədləri tapılıb. Hadisə səhər saatlarında Şirvan şəhərində 5 mərtəbəli yaşayış binasının önündə qeydə alınıb. Sabirabad rayon sakini Aygün Kərimova və az yaşlı qız övladı həyətdə ölü olaraq aşkarlanıb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Cəsədlər müayinə üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Şirvan şöbəsinə aparılıb. Faktla bağlı araşdırma aparılır.